Yarım esirli bir hayat. Məhz bu astanada her bir insan öz ömür kronikasını nəzərdən keçirir. Enişli, yoxsulu hayat yolu. Öz dolambaçlarıyla bir daha xatirələrdə canlanır. O illərin sədası gəlir qulaqlara. Tarzan Elxan Mansurovun ötən illərinin sədasını musiqi ahəngi müşahid edir. Axı o mərhum Tarzan Bəhram Mansurovun evladıdır. Sonra da Elxan özü atasının yolunu davam etdirərək onu açdığı cığırı boş qoymadı. Bəhram Tarı susmadı. Hissedemirəm. Yani ben özümü istemez cavan hissediyorum. Kaldı ki o kronika deyəndə yani ki ben onu tek bu 50 yaşta hissedememişim onu. Yani bu her il necə deyirlər, ben bütün o dediğimiz o kronika bu uşaqlıqdan her şey ben gözümün qabağında canlanır. Yani ister istemez mesela bu uşaqlıqdan ki bu yani bizim hamısı bilir ki bu Mansurovlar nesli bu Bakıda bu musiqiçilər nəsli olub. Atamın babası Meşid Məlikdən tutmuş. Babam Meşid Süleyman, atam Bəhram Mansurov. Yəni düzdür, məsələn, mən babam Meşid Süleymanı görməmişəm, amma atam məsələn Bəhram Mansurov, məsələn bu özü istəyirsəməz o adət ki vardı, məsələn bizdə o həmişə məclislər qurulurdu. Yəni bu köynə bu musiqiçilər hamısı onu yaxşı bilirlər. O vaxtı belə bir rəhmətliyin bir adət də götürmüşdü ki, məsələn, dedi görsən, balaca uşaqları tutur, bunları məsələn pul verirdi, qoyurdu birini məsələn Qaqari Mostun yanında qoyurdu, birini məsələn şəhərin girəcəyində qoyurdu, şey edirdi ki, kimin əlində bir alət görsün, musiqi aləti, götürün gəlin bizə evə. Götürüb gəlirdi evə, məsələn qulasırdı, əgər peşəkar musiqiçidirsə, məsələn onu saxlayırdı, yeri məsələn yoxdursa, o vaxtı şualan bağlarımız məsələn vardı, orada evlər böyük idi. Məsələn, orada saxlayırdı, onları yer verirdi qalmağa. Tez-tez, məsələn, bunları yığırdı. Məsələn, həvəskar olanda görür ki, məsələn, o qədər peşəkardır, məsələn, yəni, o kasıb, məsələn, təbəqəsinə aiddir. Ona, məsələn, cibindən çıxardı, məsələn, pul verirdi, giyindirirdi, yedirdi, içirdirdi, yola salırdı. Və məsələn, bunlar ki, bu məclisləri qururla eləyirdilər, bu məclislərdə istər-istəməz bizim muğamlarımızın, məsələn, inkişafını böyük addımlar gedirdi. Həmin o məclisləri də Meşəd Süleyman sonra öz atasından qəbul edib, davam elətdirib. Ondan sonra bu atam Bəhram Mansurov, məsələn, o da bu məclisləri götürür, məsələn, başlayıb inkişaf etdirməyə. Mən də uşaqlıqdan istər-istəməz, məsələn, evimizdə hələ bu, onda ki, bu ağlım nəsə bir şey kesib, məsələn, baxıb görmüşəm, Həqiqət Rızayeva, Yavər Kələntərli, Seyid Şunski, Qurban Primov, Fikrət Əmirov, Əli Öset Sadıxov. Yəni, daha kimlər olmayıblar, yəni bizim evimizdə. 16 yaşından mən başladım, özüm də operada, atamın yanında sonra düzəldim işləməyə. 15 il atamla bir yerdə çiğin-çiğinə işlədik. Yəni, orada işləyəndə istər-istəməz, məsələn, mən özüm gözəl sənətkarlardan, məsələn, Rubabı Muradova, Nəzakət Məmmədova, Allah rəhmət eləsin onların hər ikisinə. Sonra ondan sonra Allah möhkəm can sağlığı versin, məsələn, Arif Babayev, Zeynəb xanları var, Baba Mirzəyev, Canəli Əkbərov. Yəni, bunlar hamısı mənim gözümün qabağında, məsələn, olan bu bizim sənətkarlar idi. Atalardan misal var, deyir.
ot kökü üstünde biter. Yani köksüz ot mümkün değil. Ben gele gele beynime bir beyt düştü. Kökü yoktursa eğer ki otun, kökünden koparıp aparıp atın. Ben İlham Bey'in evvel kökünden danışmak istedim. Behram Mellim dünyanın en hoşbaxt insanıydı. Çünkü Azerbaycan tarını dünya medeniyet merkezinde, dünyanın bütün ülkelerinde bayrağını kaldırdı. İlham Bey, Behram Mellim'i yetiştirmesi olmakla beraber mene de, yani benim ifamda olan tamaşalara da tarçalıp. Ben çok sevinirim ki, Behram Mellim'in ifaçılık üslubunun yegane davamcısı İlhan'dır. İlhan çok istedadlı. Behram'ın bilgilerinin davamcısı, bilgilerini öz bilgisayar yaddaşında hopduran ve gelecek nesillere çattırmaya çalışan bir evlattı. Ben hemşe deyirəm, büyük tar ustadı Allah'ın bu sənətkara gönderdiği fəhmin idarəsiyle, ürəyin hükmüyle barmaqların mizrab üzerinde təsdiqidir. Bu benim şəxsi subyekti fəlsəfəmdir. Bax, İlhan bu təsdiqi özündə tapan bir övladdır. Mən ona yaradcılıqda can sağlığı diliyirəm. Heinrich Heine dedi ki, ey dünyanın insanları, istedadları koruyun. İstedadsızlar onsuz da özlerine yol tapacak. İldən tutmuş 74'də atam yavaş yavaş məni aparırdı məşqlərə. Yəni hərdən məsələn məşqləri verirdi mənə məsələn çalmağa. O vaxtı mənim yadıma gəlir sən ilk mən bu məşqlərdə çaldığım Rubalı xanım olub. Onu müşahidə etmişəm. Nəzakət Məmmədovanı, Baba Mirzəyev. Amma ondan sonra getdikcə daha da məsələn bu geniş bir forma alanda məsələn mən necə deyirlər? Yəni ki, məndə məsələn belə bir şey var ki, mən heç vaxtı bir yerdə durmuram. Və heç vaxtı məsələn, olmayıb məndə ki, məsələn, nəsə özümdən bir razı qalım məsələn. Məsələn, kimlərsə də razı qalsa, yəni ki, mən özüm məsələn, içərimdə istər-istəməz məsələn, bilirəm ki, yox, bundan da yaxşı olar. Yəni ki, məsələn, başqa məsələn, yollar da axtarıram ki, məsələn, mən. Bu əyən bu hindi bu cürə yaxşı tutsa, deməli bundan da biraz da yaxşı bir şey eləmək olar. Axtarışlarda olmuşam. Elşan Mansurovla, kemança ustası, yəni bu Elşan Mansurovla biz haradasa 12 ilə yaxındır bir yerdə işləyirik. Bizim ilk deməli bu triomuz Məsumla olmuşdu. Yəni ki, Məsum, Elşanla bir neçə müddət biz bir yerdə işlədik. Ondan sonra biz yəni ki, bu Elşənlə biz həmişə bir yerlərdə işləyirik, oxuyanlar istər-istəməz misalən deyişilib. Mən fikirləşdim ki, hansı cəhətdən mən atamın yolunu başqa bir səmtdə də bir davam edə bilərəm. Oxunmayan, o qədimdə 19-cu əsrdə, 19-cu əsrin axırları, 20-ci əsrin əvvəllərində çalınıb, oxunan və
getdikcən itib batan, məsələn, həmin o muğamları, dəstgahları biz, biz deyirlər, bu hindiki nəsil üçün üzə çıxardıq. Ona görə də Elşənlə biz məsləhətləşdik. Elşən mənə deməli məsləhət verdi ki, biz Elbrus bu barədə yaxşıdır, onu yoxla. Elbrusu da mən çağırdım. Baxdım sesinə, gördüm ki, yox da oradan da bu adamda istedad var. Və ondan sonra biz başladıq, istər istəməz, həmin bu yönümdə işlər görməyə. Məsələn, bizim ilk, necə deyirlər, o yaradıcılığımızda, məsələn, başladıq zərb muğamlarından. Yəni, baxdım qədimdə çalınıb, oxunan, yəni bu axırıncı dəfə ifa olunan, məsələn, Qurban Primo, Zabba Qaryağdı tərəfindən, məsələn, ifa olunan zərb muğamları, onları, məsələn, diriltdik biz. Onları, məsələn, getdik, o, necə deyirlər, diskləri də bıraxdıq. Yəni, televizora da, məsələn, çıxartdıq, zaps edirdik, orada, burada ki, hər yerdə ki, məsələn, bu, o yaşasın. Və bu işləri görə-görə fikirləşdik ki, Ərəvonsuzda biz istər-istəməz bu atamın ənənələrindən birini davam elətdirdik. Ona görə də hələ o qərarı gəldik ki, məsələn, öz triyomuzunu biz qoyaq Bəhram Mansurov adına triyom. Elxan Mansurov mənim familiyadaşımdır. Mən də Elşan Mansurovam. Bizim yəni familiyalarımız təsadüfən həyatda görüşüb. Yəni çoxları da indiyədən elə bilirlər ki, biz şəcərədənik. Ancaq bunlar hamısı nisbi şeylərdir. Kimin familiyası nədir, kimin adı nədir? Əsas o familiyanı daşıyan adamdan asılıdır. Böyük Mansurovlar şəcərəsinin görkəmli, bugünkü görkəmli nümayəndəsidir. Elxan həm də bizim dostumuzdur. Gözəl Tarzən, muğam bilicisi, operamızın indiyəcən də o orkestr oturan yerdən indiyəcən də Bəhram Mansurovun tarın səsi gəlir. Bu həm məcazi mənadadır, həm də hərfi mənadadır elədir. Bəhram Mansurovun tarı səslənir oradan, oğlunun ifasında. Yəni, o çalğı, o çalğı üslubu o qədər bizim operaların, o muğam operalarına hopub ki, oradan istəmirsən başqa cür səs gəlsin. Elə birbaşa o ilk mizraplardan onun adı da bilinir, familiyası da bilinir, kimdir? İfat Ərzibəli. Mən bu günlərdə bildim ki, Elxan müəllimin 50 yaşı tamam olur. Onun bir kəman çalan dostu kimi. Daha 50 il ancaq yaradıcılıq arzu edirəm. Bundan sonra daha 50 il tarla olsun, tarı səslənsin. Toran hal-hazırda mən sizə deyim, haradasa bir 73 yaşı var. Bəli. Bir dənə də tarı var, atamın, deməli, onun haradasa bir
45 ildən yuxarı yaşı var. Mən ancaq atamın tarlağında ifa edirəm. Tənhalıq hamımıza mərhəm bir məqamdır. Elə günlər olur ki, ondan qaça bilmirik. Tənhalığı bölüşməksə, hamıya müyəssər olmur. Amma İlham müəllim qismətlidir. İstədiyi an müraciət edə biləcəyi bir həmdəni var. Əlbət ki, bu onun ürəklərin sarı simini dinləndirə bilən tarıdır. O istədiyi an oxu tar deyəcək, öz həzin ifası ilə tənhalığa qalib gələblər. Elə dinlədiyiniz bu muqam kimi. Atamın çalgısı ki var, hal-hazırda misal. Yəni, bir şey mən qeyd eləmək istəyirəm, misal ki, o vaxtlar, biz deyəndə misal klasik muğam, bizim muğamlarımız, o vaxtı yarananda bunlar hamısı əruz vəzində yaranıb. Əruz vəzində yaranan muğamlar istər-istəməz ölçü ilə gedən muğamlardır. Bizdə demək olar ki, muğamlarımız iki istiqamətə ayrıldı. Bir əruz vəzində olan muğamlarımız, bir də əruz vəzindən çıxmış, kənar olan muğamlarımız. Əruz vəzində qalan muğamlarımız, yəni ki, məsələn, o vaxtı Sadıqcan rəhmətlik, məsələn, o gözəl ifaçı olub, hansı ki, bütün bizim muğamlar hamısı əruz vəzində çalıb, onun tələbəsi, məsələn, o vaxtı Zeynal parçalan olub, sonra Qurban Primov. Qurban Primov da, məsələn, istər-istəməz bunu çalanda, bu, o vaxtı Üzeyir bəy, məsələn, bu Leyli Məcnunu yarattı. Leyli Məcnunu məsələn yaradığında ilk onun məsələn ifaçısı tarda Qurban Primov olub. Qurban Primov da istər-istəməz öz müəllimi Sadıqcanla götürdüyü, məsələn, onun o çalıb ifa elədiyi, məsələn, həmin o əruz vəzində çalan muğam olub. Yəni bizim o, mən sözü nəyə götürüb gəlmək istəyirəm? Yəni bizim bu operada, bu çalınan bizim muğam operalarımız hamısı əruz vəzində gedir. Həmin o əruz vəzində çalınan o muğamlar, məsələn, bəziləri deyir ki, bu opera variantıdır. Yox, bu təmiz bizim klasik muğam variantımızdır. Ona opera variantı demək olmaz. Opera variantı tamam başqa bir şeydir. Yəni, onu da mən xırdalayaram. Məsələn, o yerdədir ki, məsələn, o vaxtı Qurban Primov sən çalır, onun çalıqısı da durur. Bəhram Mansurov da özü də, məsələn, həm atasından, Məşəd Süleymandan öyrənib, həm Mirzə Mansurdan öyrənib, həm də Qurban Primovdan da öyrənib. Yəni, istər-istəməz, məsələn, həmin o çalğı variantı Bəhram Mansurov da davam edir. Atam da 54 il opera teatrında həmin onu ifa edir. İstər-istəməz, bu muğam variantı bütün doldurub orada. Öz çalğısı ilə, öz səsi ilə bütün qulaqları doldurub. Yəni, ora başqa bir, məsələn, çalğı götürüb gəlsə,
əmələ gəlməyəcək. Hesab edək ki, sən hansısa bir bəstəkarın musiqisini çox istəyirsən. Ona görə əmələ gəlməyəcək. Mən də istər-istəməz, məsələn, bu atamla gidərsəncə, ondan da başqa, məsələn, bütün eşitmişəm bu çalğıları, bütün bu variantları, hamısını. Mən də həmin bunların hamısını istər-istəməz həmin o yolda davam edirəm. Ama mesela bütün Bakı kentlerində çox istəyiblər, müziklər xətrini. Demək olar ki, bütün Bakı kentlerinin hamısında hörmət edirdilər. Yəni, rəhmətli ad qoymuşdu orada. İstərsən, bu televizorda çıxışlarından sonra, mesela bu bəzi aqsaqqallar mesela eşidib görəndə, özləri mesela mənə evə zəng elədilər, tanışlıq verdilər ki, mesela atın rəhmətli ilə biz tanış idik, belə belə. Və məni eşidəndə bunlar istər-istəməz bunların gözünün qabağında o rəhmətli canlandı. Və ondan sonra özləri dəvət edirlər mənim səmt kəndlərə. Və ondan sonra demək olar ki, mən tez-tez gedim, misal, o aqsaqqalları misal görürəm. Zən orada Kərbəlayı Arif, zən ona geri tez-tez baş çəkirəm, nəzərəndə istər-istəməz aqsaqqallı o. Muğam bağlıdır Quranla. Sonra əruzla. Muğamı əruzsuz başa düşmək ola bilməz. Çox çəpinə qısadır. Muğam əvvəla Quranla bağlıdır. Allah var başınızın üstündə, gərək bilək. Bütün kainatı Allah idarə edir. Quranı oxuyarlar Hicaz musiqisi ilə. Hicazla. Hani? Quranla bağlıdır. Sonra əruzla. Muğam sırf əruz vəziyinə bağlıdır. Yəni, zəncirvari bir-birinə bağlıdır. Bir mizrabı vurmasan, bir hərfi deməsən əruz vəzində, qədərdə. Heç də olmaz. Heç də olmaz ondan. Sınıq olar. Kesir olar. Demək, çatışmır. Əruzla gərək bağlayasan. Çünki bağlıdır oraya. O da Bəhrəməmi də xalis Bəhrəməmi əruz vəzini çalırdı. Mən deyərəm ki, bizim milli musiqimizdə, muğamatımızda Bəhrəməmi kimi tarçalan hələ dünyaya gəlməyir. Bax görürsün, mən ağlayıram bunun adı gələndə. Əruz vəzini çox gözəl bilirdi. İndi bu qarşımızda oturan oğlu, oğlan Elxan Mansurov. Ərzü bilir ki, tarçalır da. Ərzü bilməsə, tarçala bilməz. Mənim əmmi oğlu Elxanın, bilirəm ki, 50 yaşı tamam olur. Elxan Mansurovi 50 yaşı tamam olduğuna görə, mən ona can sağlığı, bundan bu yana 2.51 ömür istəyirəm. Balalarının başında daimi dursun, balalarının toyunu görsün, şatlıq görsün. Biz de görürsen ki açıdan solur. Bu haqdır. Bir de görürsen ki açılan solur, düşünen bir beyin bir torpaq olur. Bir yandan boşalır, Bəhrəməm yoktur.
bir yandan dolur, yadigar böyle bir oğlu. Sirrini vermeyir sirdaş dünya. Rahmeti gidenden sonra ölenler de rahmetli. Onda öyle oldu ki mesela ondan sonra ben başladım müstakil diye. Yani ben söz nasıl o kişinin sağlığında mesela hemşe özümü arka dağ hesap edildim. Yani var, böyle dayak var. Ve ben bu dayağı hissediyerek çok arkayınçılık var idi bende. Ama rahmete gelenden sonra ben biraz nece deyirler sıkıldım, çok çetin bir vaziyette kaldım. Yani bu dağ olmayandan sonra arkada öz güvenle ben gereği her zamanla subut edemeliydim ki belki ben Behram Mansur'un oğluyum, ben onun oğlu olmağına layıkam. Yani bu familyanı taşımakta gereği öz çalgınla, öz birliğinle gereği her şeyi subut ediyorsun. Ben de ona göre mesela başladım vaktiyle mesela atamın o operada öğrettiği, keçtiği mesela dersleri hamısını, onları vaktiyle ben benimsediğim. Ondan sonra başladık, Necid'i atandan sonra evvel haradasa bu Gülkar Asanova'yla mesela bir yerde bütün bu davan okuyanları başlayırdı mesela işlemeye. O vaxta Gandab Guliyeva'ydı, Sekine İsmailova. Sonra Gülkar Asanova'dan sonra Caner Ekberoğlu'na bir müddet işledi. Ve haradasa bir çekti bu 3-4 değil. Ondan sonra ben müstakil şekilde başladım bunlarla işlemeye. Yani ki müstakil şekilde ister istemez siyahını göstersem size siyahı çok büyüdü. Yani ki tiyatra hansı bir okuyan gelirse, müğənni xanımda gelirse, onu hansı bir obrazı hazırlamak lazımsa, birinci gelip benim elimden su içir, ondan sonra gelir rejissor Hafiz Guliyev'in evine, o öyledir. Benim de mesela sözünü açığım, mesela ben böyle fəxrlə diyebilirim ki, bu hindi hamını mesela tanıdığı, sevdiği mesela Nəzakət Teymurova, o oynadığı mesela Leyli sözü, şahsen əmidir. Mənim zəhmətimin bəhrəsidir. Ya gün sən Gülistan Əliyev var həmçinin. Kastrol səfərlərində də biz çox olmuşuq. Necə deyirsə, 94-cü ildə o vaxtı Füzulinin 500 illiyi ilə əlaqədar, məsələn, Alim Qasımovla, Fekinə ilə biz o vaxtı getdik ora Leyli Məcnun göstərməyə. Həmin onların öz teatrının o xoruydu, orkestriydi, məsələn, onlarla bir yerdədir. Getdik 13 nəfər burada. Getdi göstərdi. Ondan sonra 98-ci ildə festival olmuşdu. Məsum İbrahimov, Gülyaz Məmmədova. Yəni ki, bilirsiniz, istəyirsiniz bu opera sənəti elədir ki, ora gərək bütün varlığınla gərək bağlı olasan. Varlığınla bağlı olmasan, sən ne deyirsən, heç nə edə bilməyirsən. Birinci xoşbəxtliyi gedir adamın öz ailəsi. Yəni ki, mən də necə deyirlər, öz ailəmlə olduqca razıyam. Yəni, indi Allah Teala hansı səmtdə yol göstərir, məsələn, bizə o səmtdə gedirik. Məsələn, Allahın köməyi ilə iki uşağım var, məsələn, bir oğlum, bir qızım. Yəni ikisi də institutda qarıblar, indi işləyirlər də, işə düzəliblər, yoldaşım da məsələn işləyir. Yəni ki, məsələn, istəyirsən, bu uşaqların özündə də məsələn, elə bir həvəs, maraq var ki, məsələn, bunlar da həmişə izləyirlər ki, yəni görək, papa, hə, buyun hara gedir, buyun harada çalır, nə vaxt televizora çıxır. Yəni böyük həvəslə maraqlanırlar. Yəni mən öz ailəmdən olduqca razıyam, o ki var məsələn öz uşaqlarımdan da, mən deyə bilərəm ki, çox xoşbəxt adamım.
İlham müəllim, siz artıq sübut etmişsiniz ki, Bəhram Mansurovun layiqli evladısınız. Sizin mizrabınız hər dəfə sinirləri dilə gətirəndə, bilin ki, atanızı yaşadırsınız. Aşıq deyir, mizrabın tardan ayrı. Amma biz İlham müəllimə deyirik, mizrabın tardan ayrı düşməsin.